Hörmətli izleyiciler, Ukraynadan dəhşətli xəbərlər gəlməyə başladı. Videonu maksimum bəyənək ki, Rusiyanın nə qədər vəhşi millət olduğunu bütün dünya görsün. Rusiya qoşunları Kiyev şəhərini qrad raketləri ilə hədəfə alıb. Xəzər dənizində zəlzələ olub. Bu barədə redaktor Az Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinə istinadən xəbər verir. Zəlzələlərin tədqiqatı bürosunun məlumatına əsasən yeraltı təkanlar yerli vaxtla saat 00:04-də 3 magnituda da qeydə alınıb. Zəlzələ ocağı 60 kilometr dərinlikdə yerləşib. Ukraynada 300-ə yaxın Rusiya hərbçisi əsir düşüb, bu barədə Prezident Administrasiyasının müşaviri Aleksey Aristovich bildirib. Mansiyyət Azturan Azı istinadən xəbər verir ki, əsirlər arasında Suriyada döyüşənlər də, Dağlı Qarabağa daxil olan sülh məramlılar da, buna qədər Donbasda döyüşənlər də var, deyə o qeyd edib. Beləliklə, sülh məramlıların bir hissəsinin Qarabağdan Ukraynaya göndərildiyi haqqında qeyri-rəsmi məlumatlar təsdiqini tapıb.